2020-ci il oktyabrın 3-ü idi. Hər kəs səbirsizliklə vətən müharibəsindən gələcək xoş xəbərləri gözləyirdi və belə bir vaxtda Ali Baş Komandan Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev bu tweeti paylaşdı. Tərtər rayonunun Talış kəndinin bir neçə yaşayış məntəqəsinin azad olunması ilə bağlı bu tweet indi Talış kəndinin ən yüksək nöqtələrinin birində, bax belə xatirə lövhəsində həkk olunub.